Saatlı rayon Molavazlı kənd sakini Fərəcova Günay vəziyyəti ilə bağlı Muğan TV-yə şikayət edib. O deyir ki, işsizliklə əlaqədar kənd məşğulluq idarəsinə müraciət edib. Lakin qeydiyyatda olmasına baxmayaraq, adına gələn işləri başqasına verirlər. Bununla bağlı rayon icra hakimiyyətinə, eləcə də müvafiq qurumlara müraciət etsə də, hazırda vəziyyəti ilə bağlı heç kəs maraqlanmır. Şikayetçinin sözlərinə görə adına torpaq sahəsi olduğu üçün sosial əmək haqqının kəsildiyini bildirir. Bununla yanaşı o evinin bərbad olması səbəbindən dəfələrlə müvafiq qurumlara müraciət edib, lakin onun şikayetinə baxan yoxdur. Kömək yoxdur bizə. Bir şəraitdə yaşayırıq, ev eşiyi yox. İş istəyirəm, işsizlərə gedirəm. Neçə ildir, 4-5 ildir qeydiyyatlıyam, mən adıma gələn işləri başqalarına verirlər. Məişə çağırmırlar. Sosial alırdım, sosialım 2-3 adı kəsilib. Deyirlər, adı o pay torpağı var, get çıxartdır. Mən imkanım yoxdur, deyirəm uşağıma nə verim, mən torpaq yedizirim. Bir torpağım varsa sosial düşmür. Bəs mən o torpağı əkməyə, becərməyə mənim imkanım yoxdur. Onda mən uşağımın gitsin torpağı yesin. Nə yesin? Heç ardan da bu saat gəlirim yoxdur. Yəni özüm indi çöləzədə gedərəm 5-10 mat oradan alarım. Olmadı beləmsinə uşaqlarım aç susuz oturur. Aliment alırdım, o da kəsilib. 4-5 ayda o da naziri tərəfindən kəsilib. Aliment niyə görə kəsilib? Aliment pensiyadan kəsilirdi, oğlan quruğu xəstəydi. Pensiyadan kəsilirdi, indi pensiyanı vururlar bütün kartına oğlanı, mənim pensiyamı kəsmirlər. O da vermir, oğlan da qətibəlinə pul ödəmir. Pulu bütün kartdan çıxardı, mənim pulumu vermir. Neçə uşağınız var? 3 uşağı var. Bəs baxın, dolanışıq sizə çətinlik yaranmır mı? Çətindir, gedirəm, hər yerə də gedirəm. Hər yerə müraciət edirəm, kənd nümayəndələrinə də, kəndin bələdiyyəsinə də, kənd səbətinə də, icraya da bütün yerlərə gedmişəm, kömək yoxdur. Qazınız, suyunuz? Qaz, su heç nə burada, qazımın xətti yoxdur, işıq da var. Deyir, imkanım var, gedir işıqı çək, pulu ödə işıqı çək, mənim də imkanım yoxdur. Nol, mən bir dənə xət gətmişəm, nol götmüşəm yerdən. Heç nə də sanca bilmirəm, nə xala dinlik sancıram, televizoru gücünə işlədiriyor işıqına. İcra hakimiyyətinə müraciət etmişsiniz? Hər yerə müraciət etmişəm. Nə deyib icra hakimiyyətinə? İcra hakimiyyətinə müraciət etdim. Bir neçə aymından kəsmişlər işıqı, qaranlığa qalmışdıq. O da müraciət elədi ki, 2-3 ay mənə vaxt verdilər. Açıq aydın dedi ki, 2-3 ay vaxt verdilər. 2-3 aydan sonra işıqlarınız kəsəcək. Çəkənməsin işıqı kəsəcək. Baxın, kommunal çəkilməyinə görə, işıqa, suya qazaqada hər hansısa bir pul tələb eləyirlərmi sizdən, istəyirlərmi? Deyər, get ödənişi ödə, şot çıxılır. Şotçıqı 300 manat, 400 manat, evdən şotçıqı qoyur. Mən sənə deyək, şotçıqı qoran da öyrəmişim. Bildirirsiniz ki, sizinlə əlaqədar rayon məşğulluğuna müraciət edirsiniz. 4-5 ildir müraciət eləmişəm, hətta məndən sonra 2 ayda yazılan, məndən sonra işə girib. Hətta mənə deyirlər, il tamam olmalıdır, sonra işə götürməliyik. Mən 4 ildir orada qeyd etdim, amma 2 ayda yazılanı işə götürürlər. Mənim adıma gələn işləri də başqasına verirlər. Övladlarınız təhsil alır mı? Bəli, böyük qızım 6-da oxuyur, balaca qızım 3-da oxuyur. Bəs onlar... Hətta böyük qızım əlaqçıdır da, yarışmalara da qəbul olub, girib, keçib, fəxri fərmanı da var. Yəni, bu yaxınlarda diplom da veriləcək. Vəli, bu evdə mən 2 ayda yaşayıram. Mən balaca, o həyətdə gördüm, balaca palçıq evdə yaşayırdım, torpağın üstündə. Hətta o yaşayışda da müraciət etdim, mənə köməli edən olmadı. Hətta bələdiyyəmizdə çəkilişi durursa, bizim o qarşı yurtda su açıb evimi suya da vermişdilər. Yəni, bütün ev suyun içindəydi. Bələdiyyə çəkiliş də çəkdi o haqda. Bir sual verim. Bəlkə sizə işə götürmək üçün hər hansısa bir vəsait sizdən tələb ediblərmi? İşə götürmək üçün? İşə götürmək üçün vəsait tələb etməyiblər, amma mənim adıma gələn işi başqasına satıblar. Yəni, onu bilirsiniz də. Bəli, yəni ki, belə açıq-aşkardır da, məndən sonra gedib kiminsə adını... Aldıq adamlar olub, yəni konkret aldıq adamlar olub.